Prezident administrasiyası, Azərbaycan Prezident administrasiyası birbaşa Rusiya Prezident administrasiyasının birbaşa tabiçiliyindədir. Elə vaxt olurdu ki, biz Xarici İşlər Nazirliyindən təlimat alırdıq. Rusiya nümayəndəsi gəlirdi bizim nümayəndə heyətimizə, deyirdi ki, yox siz bu təlimata əsasən, yox siz niyə bunu verirsiniz, biz bunu istəyik, siz bunu belə eləyəsiniz. 3 dəqiqədən sonra administrasiyadan zəng gəlirdi ki, Rusiya nümayəndə heyəti necə deyir, bax elə də səs verir. Çox yəni, şəhətli bir fakt, Arif Bəyli. Mən bunu demişəm, yəni bir dəfə bu kongres, regionlar kongresi var, o da bizdə bələdiyyə nümayəndələri var idi. Deməli, kongresin sədrinin seçilməsi ilə bağlı orada bir İtaliyalı xanım var idi. O İtaliyalı xanım bizim ərazi bütövlüyümüzlə bağlı çox bir mənalı dəstəkləmişdi və Qarabağ, Azərbaycan bu Qarabağ bölgəsi, yəni bu siparatçılar bu kongresdə yer almaq istəyirdilər. Kongresdə iştirak etmək üçün və bu Kongliyatçı idi deyəsən xanımın adı. Bu xanım buna qarşı çıxış eləmişdi və biz də bunu Xarici İşlər Nazirliyə yazmışdıq. Demişdi ki, bu qadını biz dəstəkləyək. Bizim mövqeyimizi dəstəkləmişdi. Dağlıq Qarabağ məsələsində çox bir mənalı olaraq bu siparatçı regionların bu kongresə üzv olmağa qarşı deməli çıxış etmiş bir xanım idi və təlimat da biz verilmişdi ki, bu xanımı dəstəkləmək. Bizim deməli bu kongresdə iştirak edən bu bələdiyyə nümayəndələri səs verəndə bu xanıma səs verəndə Rusiya nümayəndə heyətinin başçısı xanım Arlova yaxınlaşmışdı Azərbaycan nümayəndə heyətinə, demiş ki, siz səslərinizi deməli geri götürürsünüz və səslərinizi biz dediyimiz adama verirsiniz. Bu qədər açıq hətta. Bu qədər açıq dedi ki, siz indi eləməsəniz, 2-3 dəqiqə vaxt verin, hamınızı işdən çıxardacaq. Bunlar da mənim yanıma gəliblər ki, bəs Arif mənim, bəs bu xanım Arlova bizə dedi ki, bu səfər Hamiz Mehdiyevə zəng eləyəcək, bizə hamınızı işdən çıxaracaqlar. Və əlbəttə ki, indi mən o vaxtı səfir, mən dedim ki, bu xanım bizi dəstəkləyibdir, elib deyib, bağışlayız biz qorxuruq və bu xanım Arlova verdiyi təlimat Azərbaycan rəsmi Xarici İşlər Nazirliyinin deməli mövqeyinə zid olan və Rusiya verdiyi deməli namizədə görə Azərbaycan nümayəndə heyəti səs vermişdir. Bax bu son Ukrayna ilə də bağlı Aşqadakı səs vermədə Arif bəy, bir çox belə hadisələr təbii ki, elə Aşbada olub, biz müşahidə olmuşuq ki, Azərbaycan anlaşılmaz şəkildə Rusiyanın mövqeyi ilə birgə çıxış eləyib. Amma siz birbaşa mətbəxin içindən xəbər verirsiniz və məncə izləyicilərimiz də bu dəhşətin fərqində olmalıdır ki, Azərbaycan diplomatı öz iradəsi ilə, öz milli məsələsinin müdafiəsində dura bilmir. Kremldən gələn təlimat göstərişlə hərəkət etməyə məcbur. Kremldən gələn təlimat yəni ən keçərlidir. Öz də onların telefon nömrələri də var. Tutaq ki, bizdə bir çox nazirlər prezidentə zəng eləyə bilməz. Amma tutaq ki, Rusiya nümayəndə heyətinin Sulski var idi, deputat. Bilməm, tanıyırsınız, Leonid Sulski. Yox, təəssüf tanımıram. İndi də Rusiya deyəsən durmasında xarici əlaqələr deməli komitəsinin sədridir. Leonid Sulski. Ona Azərbaycan medalı da vermişdilər. Bilməm, şöhrət idi mi, nə idi mi? Və bu Leonid Sulski İlham Əliyev ilə elə bilirsiniz necə danışır? Elə bil ki, bax, heç mən biz sizdən bu qədər belə də isti danışacaq. Çox səmimi. İlxan, bəyət, bax belə. Bax, bu səviyyədə. Yəni, mən sizə deyim ki, ümumiyyətlə, doktor Aşbada, Avropa Şurasında, bizim nümayəndə heyəti, bütün təlimatlar administrasiyadan gəlir, Xarici İşlər Nazirliyindən deyil. Administrasiyada təlimatları Rusiyanın
Rusiyadan gələn təlimatlara uyğun olaraq. Əlbəttə ki, elə məsələlər var ki, Rusiyanın heç bir marağı yoxdur. Amma ki, o məsələlərdə ki, tutaq ki, Rusiyanın hansısa maraqları var, 100% birbaşa, yəni administrasiya ilə razılaşdırırlar və onlar nə deyirlərsə elə də olur.